Lirik rayonunun ərazisi ən qədim yaşayış məskənlərindən biridir. Dağların ətəklərində qədim zamanlarda ibtidai insanlar indi də mövcud olan təbii mağaralardan yaşayış məskəni kimi istifadə edərlərmiş. Aradan keçən əsrlər insanı, onun fikirlərini, elmini, yaşayış yerini dəyişdi. Lirikdə bəzi təbii mağaraların hətta Tunç dövründən də əvvəllərə aid olması ehtimal olunur. Məsələn, Lirikin Büzeyir mağarası Azərbaycan ərazisində daş dövrünə aid olan ən qədim yaşayış məskənlərindəndir. Ötən əsrlərdə burada arxeoloji qazıntılar aparan fransız arxeoloqlar məhz Liriki arxeoloji cənnət adlandırmışdılar. Həmin dövrlərdə bir çox qiymətli tarixi eksponatlar aşkarlanmışdı. Məsələn, arxeoloq Morgan Lirikin Veri kəndi ərazisindəki Qızılbaşlar qəbristanlığında arxeoloji qazıntılar zamanı mərtəbəli qəbirlər taparaq bütün maddi mədəniyyət nümunələrini özü ilə Fransaya aparıb. Həmin eksponatlar indi də Paris muzeylərini bəzəyir. Görkəmli arxeoloq Hümel Lirikdə tapılan maddi mədəniyyət nümunələrini Neolit dövrünə aid etməklə Azərbaycan Paleolit dövrü adamlarının Lirik ərazisində məskunlaşmasını təsdiq edir. Lirik rayonunun ərazisi Talış silsilə dağlarının əhatəsindədir. Rayonda çoxsaylı tarixi abidələr var. Məşhur fransız yazıçısı Aleksandr Düma vaxtilə Qafqaza səyahət edərkən Lirik meşələrindən keçərək Hovil kəndində olmuş, öz əsərlərində bu kəndin eskizlərini çəkərək əhalinin qonaqpərvərliyindən, məşğuliyyətindən yazmışdı. Lirik haqqında araşdırmalarımda maraqlı faktlara rast gəldim. Onlardan biri səyyah etnoqraf, tarixçi Berezinə aiddir. O qeyd edir ki, buranın yerli əhalisi çox qədim xalqdır. Onlar keçmiş midiyalılardır. Liriki gəzmiş, araşdırmış elm xadimlərindən Həsən Əliyev isə buranın təbiətini belə təsvir edib. Yaz vaxtı talış meşələri ətriyyat mağazalarını xatırladır. Talış dağlarının füsünkar göşələrindəki mineral bulaqları xalqımızın sağlamlıq ocaqlarına çevirmək lazımdır. Talış meşələrinin relikt, flora və faunasını saxlamaq üçün həmin meşə başdan başa Karpat meşələri kimi Milli Park və ya Təbiət Parkına çevrilməlidir. Oradakı mineral və digər içməli suların çoxluğu bu məqsəd üçün gözəl mənbədir. Lirik əsasən aqrar rayondur. Tarixən burada təsərrüfatın əkinçilik, heyvandarlıq sahələri yaranıb, inkişaf edib. Yeri gəlmişkən, xalçaçılıq sənəti Lirikdə bu gün də davam etdirilir. Bu xalq sənəti nümunəsi gəlin köçən qızların cehiz dəstinin çox mühüm elementi sayıldığından, indinin özündə də demək olar ki, hər bir evdə xalça toxunur.